Azərbaycanda COVID-19-a yoluxanların sayı sağalanların sayını yenidən üstələdi. Son statistikaya əsasən ölkədə yeni növ koronavirus infeksiyasına 156 yeni yoluxma faktı qeydə alınıb. 142 nəfər müalicə olunaraq sağalıb. Analiz nümunələri müsbət çıxmış 3 nəfər isə vəfat edib. Sonuncu dəfə virusa yoluxanların sayı sağalanları dekabrın 16-sında üstələmişdi. Bəs buna səbəb nədir? Vətəndaşların sosial məsafə qaydalarına əməl etməməsi, yoxsa sərtləşən qaydaların yumuşaldılması? Karantin rejimi yumuşaldıldıqdan sonra bəzi şəhər və rayonlara gediş-gəliş bərpa olunub. Mağazalar, kafelər və restoranlar açılıb. Restoran, kafe və çay evlərində müştərilərə yerində xidmətlər bərpa olunub. Bakının mərkəzində bir çox restoranları açıq və müştəri ilə dolu görmək mümkündür. COVID-19-la mübarizə tədbirləri çərçivəsində 3 qızıl qaydaya da əməl etmək vacibdir. Bu, maska taxmaq, ara məsafəsi gözləmək və əllərin dezinfeksiya olunmasıdır. İnsanların bu qaydalara əməl etməməsi də yoluxma hallarının artmasına gətirib çıxarır. Bu, bir reallıqdır ki, qorxulu virusun yayılması hava damcı yolu ilə olur. Onun qarşısını isə yalnız profilaktik tədbirlər görməklə, Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə əməl etməklə almaq mümkündür. Mütəxəssislərin bildirdiyinə görə sərt karantin rejiminin yumuşaldılması, məhdudiyyətlərin aradan qaldırılması, bəzi insanların qaydalara ciddi riayət etməməsi yoluxmanın artmasına səbəb olur. COVID-19-a qarşı vaksin tapılsa da, ölkələr vətəndaşlarını vaksinasiya prosesinə cəlb etsə də, təəssüf ki, bu bəla həyatımızdan yox olmayıb. Odur ki, görünməyən düşmən bizim nəfəsimizi kəsmədən biz onun nəfəsini kəsməliyik.